Bak da bak. Bu da bizim bostanımız. Biz var karpuzlar değişti. Baktığında 5 kilodur da ondan artık da yoktu ha. Bak He. şimdi bu karpuza. Al. Rengi kızarıp duruyor. Rengi kızarıp ne? Siirtlerde Değişti. Çiğdi karalıktı. karalıktı. 1 kilo değil hocam bu karpuz. Değil. Ondan Budur. sonra da bu karpuz su vursan da hayır yoktu da irinlenebilmez. Kanalımıza müracaət edən Samux rayon sakinləri bildirir ki, rayonda su problemi olduğu üçün bostanlar vaxtında su varılmır. Buna görə də sahibkarlar verimli məhsul götürə bilmir. Vətəndaş İşıq İdarəsinin rəhbərliyinin artizan quyularının su ilə təmin olunmasına maneə yaratdığını da əlavə edir. Şikayətçi bununla bağlı rayon icra hakimiyyətinə müraciət etdiyini, lakin nəticə görmədiklərini də qeyd edir. Bak da bak. Bu da bizim bostanımız. Biz var karpuzlar değişti. Baktığında 5 kilodur da ondan artık da yoktu ha. Bak He. şimdi bu karpuza. Al. Rengi kızarıp duruyor. Rengi kızarıp ne? Siirtlerde Değişti. karalıktı. Çiğdi Değil. karalıktı. 1 kilo değil hocam bu karpuz. Üstünden bu vaziyette. Bak bu da. Böyle bostan mı olur? Bir vakti kesip bu kartı. Evet, ona su değmedi, Çirme, el olur. çirme. Yok. Karabağ Su değmedi. ellilerine koyulan hürmet budur. Samux rayonunun işi idaresi su verir. Biz derdimizi kime diye biz bilmiyoruz. Bu çektiğimiz videonu biz mecburuz Cenab-ı Prezidentimize göndererek, Mehriban Hanım'a göndererek bir bizim bostanımızın vəziyyətinə baksın. 5 hektar karpuz əkmişik, 4 nəfər müharibə əlili, bir də veteran. 5 nəfərə 5 hektar sahə əkmişik. Bizə qoyulan qayğı bizim bostanımızın gününə bak. Çox acınacaqlı bir vəziyyətdir. Bizə su işıq idarəsi işıq vermir ki, biz İşte. bostanımızı sulayalım. Ondan Budur. sonra da bu karpuz su vursan da hayır yoktu da irinlenebilmez. Samux rayonunda əkilən bostana su vermirlər. İşıq idarəsi artızana su vermir. İyun ayının 30-udur. Samux rayon icra başçısının icra başçısına müraciət eləmişik. Bizi qəbul eləyib. İşıq idarəsinə məlumat verib ki, Qarabağ əlillərinin 5 nəfər 4 nəfər Qarabağ əlili, bir müharibə veteranı əhdiyi 5 hektar bostana su vermək lazımdır. Onların bostanı yanır. Onların da cavabı o olub ki, biz işıq verə bilmərik. Xahiş edirəm, mən aidiyyəti olan orqanlardan bizim bu bostanımıza işıqla təmin eləsin artsanımızı, biz bostanımızı sulayaq. Qışda olan evdəki azuqəmizin haqqını gətirib, maya xərc çəkib bu bostan üçün xərcləmişik. Bugünkü gündə də bizim bostanımızın vəziyyəti budur. Biz üzümüzə gələn qışı da ac qalmaq məcburiyyətindəyik. Xahiş edirəm, aidiyyəti olan orqanlar bizim səsimizə səs versinlər. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin diqqətə alınmasını xahiş edir. Biz cənab prezidentimizdən xahiş edirik, bizim səsimizə səs versin. Bizim bu çəkdiyimiz əziyyət yerdə qalmasın. 1 kiloluq qarpızımız bu vaxtı keçib bu dəyərsiz bir şey olubdur. 1 kiloluq qarpızlar artıq uca dəyibdir, çiğdi qaralıbdır. İndən sonra bunun böyümə ehtimalı yoxdur. 1 kiloluq qarpızdır. Möhtərəm prezidentimizdən xahiş edirik bizə kömək eləsin.